Biz Events by Masters-ı yaratdıq, çünki Azərbaycanın orijinal fikirlərə və mədəniyyətlərə layiq olduğunu və bununla gözəlləşdirilməli olduğunu düşünürük. Hələ ki başlanğıc mərhələsindəyik və Azərbaycanda sadəcə dequstasiya tədbirləri təşkil edirik. Eyni zamanda ölkə xaricində müxtəlif turlar, səhifəmizi izləyərək daha geniş görə biləcəyiniz çoxlu layihələrimiz var. Bizim səhifəmizdə nəinki keçirdiyimiz tədbirlərlə bağlı, həm də faydalı məlumatlar, dostlarınızla keçirəcəyiniz vaxtı daha əyləncəli və daha keyfiyyətli etmək üçün başqa məlumatlar əldə edə bilərsiniz. Muradın da dediyi kimi Azərbaycanı daha orijinal, daha əyləncəli tədbirlərə və səyahətlərə dəvət edirik. Salam, I'm Alessandro, I'm an Italian sommelier. I'm here to take two masterclass about the Italian wine and the Azerbaijan wine. I like a lot exploring my territory and my wines to the Azerbaijan customer, and I really appreciated the Azerbaijan wines because they are brilliant and I want to discover more and more. All of this thanks to Event by Master that organize all of that. Cheers! Mən sevinirəm ki, Event by Masters adlı gənc bir komanda məni kimi şərab sevən gəncləri və şərabla maraqlanan insanları bir araya toplamaq üçün belə bir event yaratmışdır. İtalyan gecəsində ümumiyyətlə şərab nədir, şərab necə alınır, şərabı istehsal etmək üçün lazım olan üzümləri necə yetişdirirlər, şərab növlərini dadmaq üçün onların qoxularını necə bilmək lazımdır haqqında geniş məlumatlar əldə elədik. Çox yaxşı idi, çox bəyəndim. Şərablar çox yaxşıdır. İtalyan olaraq bu İtalyan şərabları arasında onlar ən yaxşısı idi. Məsələn, Chianti çox məşhur şərabdır. Ona görə məncə sommelier Alessandro çox yaxşı şərablar seçib. Learn everything from the best. Salute. Salute!